Deməli dostlar, bir izləyicimin də xahişinlə mən baxacağam. 2026'da evlilik olacaqmı? Belə bir sualla baxmaq istəyirəm. 2026-cı ildə evlilik olacaqmı? 3 variantda. Ne düşünürsünüz? Evlilik olacaqmı? Və necə olacaq? Necə bir uğurlu uğursuz belə. 1, 2, 3. 1, 2, 3 dostlar. Birinci variantına baxıram. 2026'da evlilik olacaqmı? İndi sizin ola bilər və yaxud da sizin yaxınınızın ola bilər. Belə açıram mən. Bax burada dostlar, konkret evliliyi görmürəm və burada bir çoxunuz lazımsız bir insana bağlısınız. Bir çoxunuzda ola bilər ümumiyyətlə mənfi enerji var, təmizlənməyinə də ehtiyac var. Bir çoxunuzda da udarlar olur, xəyanətlər, yalanlar var. Bax bilin, diqqətli olun. Diqqətli olun. Bir çoxunuzun həyatında ola bilsin yalan və xəyanət var. Çünki burada diyavola çıxdı, görürsünüz mü? Hisslər var, ola bilər ehtiras da var burada. Evliliyi bir dəqiqə görmürəm mən. Görmürəm, amma burada biraz diqqətli olun. İdeallaşdırmayın heç kəsi. Və həyatınıza kimsə gələrsə daha diqqətli olun, tanımağa çalışın. Yaxşı mı dostlar? Kör-körənə şey eləməyin. Kör-körənə insanları görünüşünə görə və yaxud da qəbul eləməyin. Həm də ki, ola bilər bir xəyanətdən çıxanlarınız ola bilər, depressiyada olanlarınız ola bilər. Kimsə xəyanət elədi sizə, getdi və yaxud da o depressiv vəziyyətdəsə sizə həyatınızı heç kəsə salmayın. Flirt eləmək istəyirsinizsə də unutmaq üçün də ciddiyə almayın. Çünki çox böyük səhvdir. Tam sağalmamış, tam özünüzə gəlməmiş, həyatınıza kimsə salarsınızsa həmən tipdə adam olacaq. Çox böyük ehtimaldır. Çünki sizin dəyişməyiniz lazım olacaq. Başa düşürsünüzmü? İkinci variant. Evlilik olacaqmı? Burada da görmürəm. Çətin. Özünüzü qurban eləyən adamsınız deyirsiniz. Ümumi hamının vəziyyəti yaxşı olsun deyə üçün özünüzü qurban eləyirsiniz. Niyə eləyirsiniz qurban? Siz özünüz biraz tərəddüd eləyən adamsınız. Seçimlər eləyə bilərsiniz. Seçimin arasında qala bilərsiniz. Manipulyasiyaya gedirsiniz. Onun bunun sözünə qulaq asırsınız. Həyatınızı kimlərsə idarə eləyir. Çox vaxt mən görürəm ki, burada daha çox burada zəif adamlar. Siz yaxşı insanlarsınız və sizin bu yumşaqlığınızdan istifadə edib sizi qurban olursunuz. Özünüzü qurban eləyirsiniz. Eləməyin belə şey. Öz fikrinizdə olun. Əmin olun özünüzə, ürəkli olun. Səhv eləsəz, bu sizin həyatınızdır. Şaşırsınızmı? Biraz güclü olun. Görmürəm burada da 2026'da evliliyi dostlar. Burada şans var. Üçüncü variantda şans var. Böyle 70-80% burada evlilik olar. Uğurlu olar. Pul, maddiyyat cəhətdən də yaxşı olar. Fikir ayrılıqları ola bilər burada. Biraz razılıq olmaya bilər. Fikir ayrılıqları ola bilər. Belə də protivrechivaya fikirlər, düşüncələr. Burada şans var. Burada şans var. Üçüncü variantda evlilik ola bilər. Bəli, 100% üçüncü variantda %100, 90% insan üçü tutanlar evlənəcək 2026'da. Bax belə dostlar, evlənmək fikrinə düşmüsünüzsə, insanı tanıyın dərindən və tələsməyin heç vaxt. Çünki ciddi bir addımdır məncə evlilik. İnsan xoşbəxt olmaq üçün evlənməlidir. Evlənmək xatirinə evlənməməlidir. Kimlərsə bu evləndi deyə desin deyə evlənməməlidir. Real sən xoşbəxt olmaq üçün, nə eləyirsinizsə xoşbəxt olmaq üçün eləyin. Lüboy bir şey, iş olsun, münasibət olsun, dostluq olsun, lüboy bir şey sizi xoşbəxt eləyən şeylər eləyin. Özünüzü düşünün, özünüzü xoşbəxt eləməyə çalışın. Adamların fikri, düşüncəsi çox da vacib olmamalıdır. Bax belə dostlar, sağ olun. Abunə olun, klass verin, fikirlərinizi yazın, suallarınızı yazın. Minnətdaram dostlar.